Yok hemen de materyal soktu nesillerle bağlı. Yaptı da onu bu şey. Yoksa bilsem adam bakmadan hazırlaşır. Bilal da o çekmişti. Nesillerden adamlarından danışmayı lazım. Nesilin adamlarından. Kimler okuyor, kimler... Ha, şey, onun o şey başka topraktan. Başka olacak abi. Tamam. Şimdi bu inzibatı binalar barədə danışdıq, məlumat verdik. Bu imkanı görkəmli insanlar gəlib burada məskunlaşıblar. Bu haqda da məlumat verdik qısaca. Amma çoxdur burada Mərdəkanın zənginliyi, tarixi, hələ bizim bilmədiyimiz bir çox şeylər var. Bizim bildiyimiz qədər, bax Mərdəkan indi kənd sakinlərinin dediyindən belə qənaətə gəlmişik ki, Mərdəkanda qala ətrafından hətta kənarda belə həyətlərdə bir çox qəbirlər indi çıxmaqlar. Çox maraqlıdır ki, o qəbirlərin özü də çox həddən artıq böyük bir ölçüdə qəbirlər var. Əfsuslar olsun ki, bəzi sakinlər səslərini çıxarmırlar o qəbirlər aşkar elədiyidə. Bəlkə hərə bir cür fikirləşir ki, gələrlər, qazıntı işləri apararlar, həyətində qazıntı. Amma bunu unutmaq lazımdır ki, bu bizim tariximiz. Tarix. Bunu gizlətmək olmaz, bunu çıxarmaq lazımdır üzrə. Qoy kimisə həyətindədirsə deyə, bu günlər oyla qoy, arxeologlar gəlsin, məşğul olsun. Bəlkə də orada elə gizli məqamlar var ki, bizim suallarımıza cavab tapacaq orada. Burada müharibələr olur, bunu Vidad müəllim dəfələrlə qeyd edilir. Çəkilişlər var, onun öz araşdırmaları var, gələn insanlarla söhbət edir, tarixçilərlə söhbət edir, özünün qənaətə gələn bəzi suallara da cavablandırır. Bu yaşadığım müddət ərzində söhbət elədikcə adam doymur onun söhbətindən. Görürsən ki, o qala bu günlər çox xoş ki, bizə o qalaya belə deyim ki, sahib çıxır, gələnlərə müşahidə edir. Sözünüzü də kəsirəm, biz Vidaq Baban yanında olanda, yəni qala ərazisində olanda bəzi insanlar o tapdıqları tapıntılardan, yəni Xəyali xanımın belə bir çəkilişi də var, qalada çəkmişik. Tapdıqları, həyətlərindən tapdıqları yeraltı tapıntılardan, yəni Vidadi babaya vermişlər və o qala ərazisini yerləşdirmişdir. İndi sizin sözünüzə qüvvət, elə bir mənim ən yaralı yerimə toxundunuz. Çox sağ olun mənə bu mövzuya toxunduğunuza görə. Mənim çox böyük arzumdur ki, Mərdəkanda bir Mərdəkan muzeyi yaratmaq. İnşallah. İnşallah olsun. Çünki hər yerdə bu vacibdir olmalıdır. Hər bir kənddə olmalıdır, hər bir bölgədə olmalıdır. Onun özünün bir muzeyi olmalıdır. Çünki evlərdə bizim, bəlkə də kimlərsə bugün ona adi baxır, bir köhnə bir əşya kimi baxır, sonra gələcək nəsilə o maraqlı olmur, onu atır, qırır, sındırır, dağıdır, tullayır, heç o öz əhəmiyyətini itirir. Tarix də məhv olur. Amma bizim indiki dövrdə ümumiyyətlə bunu gündə, bəli, ha. Bugünkü gündə gəlin, biz müasir dövrdə yaşayırıq. Erməni kimi bizim düşmənimiz öz tarixini müxtəlif bizim sahib çıxmadığımız, əhəmiyyət vermədiyimiz əşyalara, onlar yiyə çıxır, onlar üzərlərində öz adlarını yazırlar, öz tarixlərini formalaşdırırlar. Nəyə görə biz bunu eləyik? Bizdə olana biz sahib çıxmayaq. Çox istərdim ki, Mərdəkanda bir muzey yaradılsın. Bu, həmən bu dediyimiz, o ki, həyətlərdən qazıntılar nəticəsində tapılan, evlərdə şəxslərə aid olan əşyalar, sənədlər, onların, onlara aid, onların keçdiyi həyat yolu. Orada qoy qalsın, tarixi arxiv kimi qalsın. Gələcək nəsildə bundan yararlansın. Misal üçün götürək, elə Rafiq kişinin sağlığında qoy, yalnızlığı da onun deyil. Onun lap belə geyim əşyası olsun. Onun nə vaxtsa, nə iləsə tərtif olunursa, bir medalnamı, nə iləmi, lap təxrif fərmanlamı. Qoy o, sabah deyəndə filan kez, onu baxasan ki, muzeydə onu araşdırsan ki, bax, bu adamın bu titulları olur, bu gördüyü işlər olur, harada işləyir. Hansı, lap bəmin olur, dülgər olur, kim, kimliyindən asılır, onun işlətdiyi alət. Qoy qalsın həmin muzeydə. Mərdəkan və Mərdəkanlılar. Bəli. Bələ yəni, bu tüm kəndlərdə mənim fikrimcə bu olmalıdır. Bunu gələcəkdə inşallah, sağlıq olsun, dövlət qurumları bizə köməkliyi, dəstək olsa, inşallah. Bilirik ki, bu çox ağır dönəmdir, bu gedişat, bu müharibədən təzə çıxmışıq, biz 4 günlük müharibə Azərbaycanın nəyəsə qazandırdısa, itirəcəyimiz şeylər də oldu.
şəhidlər baş uzaqlığı götürdü, Mərdəkandan da şəhidlərimiz oldu. Allah gəni gəni rəhmət eləsin, onların yerləri cənnət olsun. İndi onlar da bizə torpaq deyil, qanla yoğrulanda vətən olur. Bu günləri bizə onlar yaşatdılar, bəxş elədilər bizə. Onlar hələ nə xoş ki, Azərbaycanda belə qəhrəman igidlərimiz var. Bir daha sübut elədi ki, Azərbaycan həqiqətən də elə od kökü üstündə bitər. Hələ də bizim o mən igid oğullarımız, hələ də gələcək nəsillərdə yəqin ki, öz sözlərini deyəcəklər. Onların da xatirəsini əvvəlləşdirmək üçün əlimizdən gələn, bacardığımız qədər hər yerdə bu olmalıdır, Mərdəkanda da olmalıdır. Belə yeri gələndə onların adlarına küçə adları da verilməlidir. Onların adları müxtəlif bir şeylərdə də öz əksini tapmalıdır. Əsərlərdə də öz əksini tapmalıdır. Çünki bunlar hamısı tarixdir. Bu günü yaşayırlar. Həm onların onları böyütmüş ataya, anaya bir təsəllidir. Onun evladını itirdiyi evladını o əsərlərdə tapsın. O küçələrdə gəzəndə onları görsün. Yəni inşallah inanırıq ki, dövlətimiz belə şeylərdən yaran yəni, gələcək nəsillərə gəlsin, tanımalıdır. Çünki bu qədimdə biz belə görmüşük, belə olmalıdır. Bu günləri Mərdəkan üçün getirməsi olan Qılman ilkinə adlı küçə var. Digər şəxslər, məsəl üçün Dərya Dadaşov Mərdəkandan müharibə iştirakçısı olub. Yüksək vəzifələrdə işləyib, gəmi kapitanı olub, müharibə iştirakçısı olub. Onun adına küçələr var. Maral Rəhmanzadə, bəli, xalq rəssamı. Fəxrimizdir. Rəssamlar ittifaqımız yox. Bəli, bəli. Çox yolları sayma ilə qutarmalıdır. Çingiz Zahiyev professorumuz. Bəli, bəli. Baba Əliyev Mərdəkanlı müzəl üçün Sovet dönəmində yüksək rütbə sahib olub. Bugün ən böyük küçələrdən biridir onun adı. Akademik Feyzullah Qasımzadə. Bəli, bəli, Fual Qasımzadə. Hamısının adına var. Əlifəz Mərdəkan, Rəhman, Hüseynov. Onların adlarına küçələr var. Bunlar yaşadırlar. Tarix yaşayır, tarix itmir, batmır. Belə şeylərlə... Mərdəkan özü elə Mərdəkan və Mərdəkanlar haqqında kitabı. Bəli, kitabın müəllifidir. Çox da gözəl yazır. Tarixi təhqiqatlarını, öz təhqiqatları var orada aparır. Bunlar hamısı aşılanmalıdır. Dövr, zaman-zaman bunlar hamısı insanlara ötürülməlidir. Bu ümumiyyətlə fikirləşdiriniz çox gözəl bir şeydir. Bu bizim Mərdəkanımızın tarixidir, bu bizim Bakımızın tarixidir və sonunda bu bizim Azərbaycanımızın tarixidir. Bəli. Bu bizim gələcək nəslə çatacağımız ən gözəl töhfə ola bilər. Bəli. Bəli. Yəni bu işdə də sizə çox böyük uğurlar arzulayırıq. Çox sağ olun. Arzulayırıq ki, yəni inşallah bu muzey düzəlsin. Və biz də orada gəlib muzeyin içində çəkiliş aparaq. İnşallah. Qayalı xanımı da təşəkkür edirik. İşində başarılar, uğurlar arzulayırıq. İndi bu Mərdəkan haqqında qısaca çoxdur. Mərdəkan haqqında danışdığına qutarmaz. Amma gələcək inşallah çəkilişlərdə daha ətraflı məlumat verərik. Nəsillər haqqında, daha görkəmli burada bir nəsəsini ziyalılar haqqında qeyd olundu. İndi küçə adlarını verməklə bağlı. Amma olan haqqında gerek xüsusi bir reportaj olsun ki, hazırlayasınız. Sizə uğurlar, başarılar, digər kəndlərdə də təhqiqat işlərini aparırız. Mən belə deyərdim ki, Pənah bəydən bugün biz müsahibəni ekspromt aldıq. Bəli, yəni, bəli. Hazırlıqsız ekspromt müsahibə aldıq. Sizə də öz minnətdarlığımızı bildiririk. Təklifimizi qəbul elədiyinizə görə bizim müsahibə verilməyə. Çox sağ olun. Və biz bugünkü çəkilişimizi Bakının 39 kəndlərindən biri olan Mərdəkan kəndində edirik. Gələn görüşlərə dək hələlik sağ olun.